E, sual verək, zəvçəm vetriyanka olub evdə təmin necə edə bilər? Torpaq yoxdur, qışdır bizdə, tozdakı evdə enerji olar. Divardan, divarda da oboy açıqlama verərdiniz. E, yəni birinci hissə insan bilməlidir ki, e, dəstəmaz ala bilirsə insan dəstəmaz almalıdır. Dəstəmaz almağa gücü çatırsa, insan dəstəmaz almalıdır. Yəni nə vaxt insan təyemmümə keçə bilər? Yəni hər hansı bir bəhanə ilə insan əsli tərk etməli deyil. E, Teyemmümə o vaxt keçmək olar ki, və ya təyemmüm o vaxt icazəlidir ki, ya su yoxdur, su yoxdur, su gəlmir. Veyahudda ikinci su var, su var. Amma istifadə olunduğu zaman ona təsir edir. Yəni xəstələnməsinə səbəb olur vəyahudda xəstəliyi var, artır. Deməli, xəstələnəcəksə vəyahud xəstəliyi artacaqsa onda insan təyemmüm edə bilər, yoxsa sayılmır. Teyemmüm əsəbelə o teyemmüm sayılmır. Çünki Allah Taala buyurur ki: "Fattequllah mestata'tum", gücünüz çatdığı qədər Allahdan qorxun, gücünüz çatdığı qədər. E, yəni bu da insanla Rəbbi arasında olan bir şeydir. İnsan özü daha yaxşı bilir. E, yəni buna gücü çatır, çatmır. Əgər həqiqətən gücü çatmırsa, dəstənsuyu ilə dəstəmiz aldığın zaman xəstələnəcəksə Və ya xod xəstəliyi var, xəstəlik arta bilərsə, onda təyammüm edə bilər. Təyammümdə hədir ayədə gəlir, hədisdə də gəlir ki, fe təyammümə musaiden tayyibə. Yerin üzü ilə təyammüm edin. Yəni yerin üzündən biraz götür, qum olsun, torpaq olsun, yerin üzərinə çıxırsa, ola bilər orada qum qarışıq torpaqdır. Şərt deyil hamısı torpaq olsun və yaxud da qarışıq daşlar, torpaq, qum. Yəni ondan ə götür və ondan təyəmmüm etsin. Əgər o da yoxdursa, mümkün deyil. Ola bilər insan həbsdədir, ona da imkan yoxdur. E, təyəmmüm etmədən də olduğu formada namaz qıla bilər. Namaz ötürülməməli. Hər bir halda namaz qılınmalıdır.